Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni İradə İbrahimova sosial media hesabından yeni paylaşım edib. O, evlatları ilə çəkdirdiyi yeni fotolarını Instagram hesabından paylaşaraq bu şərhi qeyd edib. Sabahların bizə nələr gətirəcəyini bilmədən, bugün üçün şans, fürsət kimi görünən şəraiti çox gözəl dəyərləndirmələrini arzulayıram. Evlatlarıma və bütün evlatlarımıza şansları, yolları açıq olsun. İpəyim, səndən o qədər razıyam ki, yaşatdıqlarını yaşa qızım. İki ömrün olsun istərdim. Biri yaşamaq, digəri oxumaq üçün.